Bir neçə gün öncə ana xəbərdə edilən bir müraciət, daha bir müraciət müsbət sonluqla nəticələndi. Evini tərk eləmiş, atasını, anasını və iki övladını atıb getmiş Yeganə Məmmədova ana xəbərdə yayımlanan süjetdən sonra itkin gəlin geri qayıdıb. İmdad edirdim həmin gecəni ki, heç olmasa kameralar açın, uşaq o istiqamətə gedib. Özünü öldürməyindən qorxurdu. Apardı, sığınacaq verdi, özü də tək yalnız qadın idi. Orada məni saxladı və dedi ki, hətta ona dedi ki, valideynlərinlə danışım, aparım səni ora, mən dedim, heç kimi istəmirəm. Günlər idi ki, bütün yaxınları, hətta onu tanımayanlar da bu çarəsiz qadının tapılması üçün əlindən gələni edirdilər. Axı o intihar edəcəyini yazıb getmişdi. Ailəsi ilə yanaşı iki az yaşlı övladını da gözünü yaşlı qoymuşdu. Bir sözlə ona doğma olan hər kəsi çıxılmaz bir durumda buraxmışdı. 5 gün idi ki, harda olmasından belə xəbər çıxmayan Masallı rayonu Böyük Təhlə kənd sakini 24 yaşlı Yeganə Məmmədova dünən axşam Bakıda tapılıb. Artıq itkin gəlin bu axşam yenidən öz ailəsinin yanına dönüb. İki uşaq anası olan 24 yaşlı qadını bu atdığı addıma vadir edən səbəb isə uşaqlarını keçmiş həyat yoldaşı və qaynanasının əlindən almaq istəməsi olub. Özü belə deyir. Məhkəmə oldu. Axırıncı məhkəmə çağırdıqlarına görə daha dayana bilmədim belə problemlərə görə və çıxdım evdən. Evdə valideynlərimə baxırdım, qardaşlarımə baxırdım. Görürdüm ki, yəni evləmə məhkəmə uşağı istəyir məndən. Yeganə Məmmədova deyir ki, evdən getməyinə daha bir səbəb isə keçmiş qaynanasının onu qızlarından birinin onun oğlundan olmaması ilə ittiham etməsidir. Anası da oturur orada burada deyirdi ki, axırıncı uşaq bizim uşağımız deyil, indi uşaq istəyirlər. Yəni mən bunlara dözə bilmirəm, necə haqsızlığa görə. Bütün bunlara səbəb dözə bilmədim və tərk etdim, özümü öldürmək istədim. Övladının sağ-salamat tapılmasına görə sevincinin həddi-hüdudu olmayan Firqət Abbasov isə bu işdə ona yardımcı olan hər kəsə, xüsusilə də Space televiziyasına təşəkkür etdi. Oradan da Space kanallarda böyük təşəkkür edirəm ki, biz özü də görüb də bizə biraz ürək yanıb, uşaqların gözünün qabağını alıb. Böyük təşəkkür edirəm. Qızının sağ tapılacağına ümid etməyən atanı hətta bu günlər tanınmaz hala salsa da indi özünü xoşbəxt hiss etdiyini deyir. Axı valideyn üçün övlad itkisindən ağır nə ola bilər ki? Xəyal Orucoğlu, Rəşad Vəkiloğlu, Feyruz Rasimoğlu, Space.